Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bu gün sizə gözəl bir mənzil çəkib təqdim edirəm. Təmiz və səliqəli. Yerçəkən mənzildir, 91 kvadrat metr sahəsi var. Qanuni iki otaqlıdır. Bu mənzilimizin giriş hissəsidir. Mənzildə gördüyünüz bir xoş mebeli qalır. Mətbəx mebeli qalır, kombisi qalır. Bura mənzilimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağı var. 3 otaq kimi düzəlməyib, yəni 2 otaq kimi də saxlanılır. Skvoznoy mənzildir. Hər iki tərəfdə də balkonu var. Marşrut düz binanın qarşısından keçir. 199 nömrəli marşrut və Sumqayıtdan gələn bütün marşrutlar. Geniş eyvanı var. Çox əla yerdə yerləşir. Texkom və 3 nömrəli məktəb tam yaxınlığındadır. Mətbəxdə qalacaq mətbəx mebeli və soba. Qalan əşyalar çıxır. Burada isə yerləşir digər otaq, yataq otağı. Yataq otağı da genişdir, gördüyünüz kimi. Buradan da eyvana çıxış var. Təmirdə gördüyünüz kimi səliqəlidir, təmiz mənzildir. Qiymət barədə məlumat videonun açıqlama bölməsində qeyd olunacaq. Girib oradan baxa bilərsiniz. Burada yerləşir hamamı. Keçək mətbəxə. Bu hissədə isə yerləşir belə bir mətbəx. Mətbəxin ölçüsü gördüyünüz kimi kifayət qədər genişdir. Yəni oturub durmaq üçün yer var əlavə olaraq. Yəni əslində 3 otaq kimi də istifadə olunur. Zal, studiya, ya skvoznoy mənzildir. Buradan da yenə eyvana çıxışdır. Kombisi, qazı, suyu, işığı daimidir. Sənəd şirkət daxili müqavilədir. Mənzil Avpak şirkətinə məxsusdur. Birbaşa gedib şirkətdə alıq-satıq eləyib. Kim alsa onun adına aformat olunacaq. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, Facebook və TikTok səhifəsindən də izləyə bilərsiniz.